Qadın hüquqları pozulur, yoxsa dəyərləri sarsıdan bir oyundur bu? Mətbuatda, vaxtaşırı, müxtəlif mövzularla bağlı, hadisə baş verəndə, ailə daxili zorakılıq olanda, qadınlara qarşı şiddət olanda bir çoxlarımız bu məsələyə problem kimi yanaşıb, həqiqətən də bunun yolunu axtarmaq istəyirik. Amma bəzi hallarda bundan manipulyasiya edən insanlar da olur və bunu başqa bir yönə, başqa bir səmtə istiqamətləndirən də olur və bu əlbəttə ki, bizim illərlə, əsrlərlə formalaşan dəyərlərimizi sarsıda biləcək məqamlar da üzə çıxır. Biz nə edək ki, qadınların hüquqlarının pozulması hallarını qarşısını almaq üçün tədbirlər görək, başqa səmtə yönəlməyək, başqa yönləri və başqa istiqamətləri önə çəkməyək. Elə diqqətimizi məhz bu problemə ayıraq. Mən istəyirəm qonaqları təqdim edin və müzakirəyə başlayaq. Lalə Mehralı, sosiolog, araşdırmaçı, jurnalist. Tural Abbaslı, Ağ Partiyanın sədri. Tural Hüseynzadə, Azərbaycan Respublikasının Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquq Təminatı Şöbəsinin baş məsləhətçisi. Gülnar Nəzərli, vəkil, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü. Xoş gəlmişsiniz. Öncə Dövlət Komitəsinin nümayəndəsi kimisə təşəkkür edirəm. Bu verilişdə, bu mövzuda dərhal reaksiya verdiniz və iştirak elədiniz. Əslində, biz də çox müzakirə eləmişik bu məsələdə və hələ bundan sonra müzakirə olacaq. Çünki bu bitən məsələ deyil və açıq deyək ki, təkcə bizim cəmiyyət üçün deyil bu məsələ. Hətta bir neçə gün öncə İspaniyada böyük bir aksiya keçirildi qadın zorakılığı ilə bağlı. Ötən ildə Fransada, Almaniyada biz belə halların şahidi olduq. Onun gibi bu problem bütün cəmiyyətlər üçün xasdır. Amma bizdə hansı özəllikləri var və nə daha çox üzə çıxır? İstəyirəm, birinci sizdən başlayaq, Tural Bey. Həm də siz ekspertsiz, ona görə. Buyurun. Çox sağ olun. Əslində, qeyd elədiyimiz kimi doğrudan da məsələ bizim ölkədə kodeksləşən bir məsələ deyil. Biz bundan bağlı beynəlxalq təcrübənin öyrənilməsində onsuz da araşdırma aparıq və bizə məlum olur. Sadəcə bizim digər ölkələrdən bu məsələyə həssaslığımızın fərqli olması bizim mental dəyərlərimizdən irəli gəlir. Niyə görə? Ümumiyyətlə, biz reaksiya verdiyimiz məsələ kiminsə ailəsində olan problemi olanda onu daha çox qabardırıq və daha çox maraqlanmağa başlayırıq. Bu, bizim araşdırmalarda da qarşımıza çıxır. Ümumiyyətlə, bir ailə ilə bağlı kömək eləmək istəyən insanların sayında problemlərimiz olsa da, oran maraq göstərib, haqqında danışılan insanların sayında kifayət qədər çoxluq var. Biz bəzən mənşət zorakılığına bağlı keysi araşdıranda həmin məhəllədə, həmin qonşularda o ailə ilə bağlı məlumat almaqda çox çətinlik çəkirik. Bəziləri deyir, mənə heç bir əlaqəsi yoxdur. Bəziləri nəsə bilir, məlumat vermək istəmir. Və bu formada araşdırma aparanda düşünürlər ki, hə, onlar o ailənin işinə qarışmasınlar. Amma haqqında danışılanda çox böyük söhbətlər aparırlar. Və biz də zorakılıq kimi, qadın zorakılığı olsun, uşaq zorakılığı olsun, istənilən məsələni araşdıranda dövlətin marağı bu məsələ problem olana qədər əldə edib qarşısını almaqdır. Çünki artıq məsələ problem halını aldıqdan sonra işə hüquq-mühafizə orqanı girir və lazım olsa onun inzibati və cinayət formasında cəzalandırılır və artıq o ailədə o psixoloji zorakılıq davam eləməyə başlayır. Və ondan sonraki maarifləndirmənin effekti çox az olur. Amma əvvəldən bilinsə, zorakılığın qığılcımları olanda, bilirsiniz, məşəhət zorakılığının 4 növü var, onun başlanğıcı elə psixoloji formasında başlayır. Çünki bütün o 4 növün arasında başlanğıcda psixoloji forması var. Daha əvvəldən bilsək... 4 növü sadalayasız. Əlbəttə, bir, psixoloji, məşəhət zorakılığının psixoloji növü, məşəhət zorakılığının cinsi, iqtisadi və fiziki. Biz daha çox nəyə görürük? Fizikini. Niyə? Çünki döylənə qədər ki, mərhələni heç kim maraqlandırmır. Amma sizi inandırım, heç kim heç kəsi bir ani söhbətin üstündə döymür. Onun altında uzun illərin, uzun saatların psixoloji gərginliyi durur. İqtisadi çox maraqlı məşəhət zorakılığının növlərindən biridir. Bu da əslində psixoloji növlərinin arasında, fiziki formaya düşənə qədər olanların arasındadır. İndi lazım olsa ətraflı məlumat verə bilərik, amma son bir cümləndə deyim ki, zorakılığı sırf o son həddə çatana qədər məlumatı əlimizdə eləsək, onun qarşısını almaq asandır. Bu, hər problemdə elədir. Elə tibdə də elədir və s. problemdə də elədir. Bəzən olur, uşaq məlumat verir bizə anonim şəkildə və yaxud da onun psixoloq, müəllimi var məktəbdə, hiss eləyir uşağın davranışını. Mən üzr istəyirəm, bir şey dəqiqləşdirmək istəyirəm. Bu, uşaqların telefon məsələsi təzə tədbiq olunub, doğrudur mu uşaqlar? Orada o günə mən mətbuatda oxudum, neçə min müraciət var. O araşdırılıb, yoxsa hələ uşaq qaynar xətti? Uşaq qaynar xətti də var. Bizim özümüzün 860 xətti də var. Bir də özümüzün dövlət komitəsinin telefon nömrəsi də var. Bəli. Və bizim məlumat bankı da var, mənşət zorakılığı məlumat. Hər bir məlumat, bütün bu məlumatlar araşdırılır, forması nədir?
biz uşaqları 18 yaşına qədər çatan hər kəsə uşaq deyirik, düzdür. Bəli, amma bəzən biz onu daha az yaşlı formasını ayırırıq. Niyə? Çünki özünü ifadə edə bilən uşaq ayrıdır. Bəli, bəli. Təsir altında nəyəsə məlumat verən uşaq ayrıdır. Bəli. Onu müəyyən edirik ki, ailənin vəziyyətini bilək. O bizdə çətinlik yaradır, nə də? Ümumiyyətlə 14 yaşına qədər olan uşaqların böyük ehtimal əksəriyyəti təsir altında qalır yazır. Bəzən üçün 3 gün əvvəl belə bir müraciət daxil oldu, uşaq məktub yazıb özü əli ilə. Üstündən bir 3 gün sonra anası zəng vurub ki, mənim xəbərim olmayıb, cəsarətim çatmayıb yazmağa. Amma uşaq yazıb, yaxşı ki yazıb, indi buna kömək eləyin. İndi prosedur oldu, həll olunur, amma bax belə nüanslar da olur. Mən istəyirəm, bizim hörmətli vəkilimiz Günar xanımla danışaq. Günar xanım, siz də bu hadisələrin içindəsiniz. Gördüyünüz var, iştirak etdiyiniz var, proseslərdə özünüz də görürsünüz. Ümumiyyətlə, qadın hüquqları pozulur, pozulmur. Yoxsa bu bir nağıldır və yaxud da, nə bilim, kimsə tərəfindən atılmış mövzudur? Çox təəssüf hissi ilə vurğulamaq istəyirəm, Elçin bəy. Çox təəssüf hissi ilə vurğulamaq istəyirəm ki, hal-hazırda mənim icraatımda zorakılıqla bağlı bir çox sayılı işlər var. Amma məni sarsıdan və özümdən doğrudan da mənə təsir eləyən işlərdən biri, təbii ki, mən onu xırdaçılığı ilə deyə bilməyəcəm. Bir qadının qətlə etdirilməsi və hissələrə ayrılaraq tullanılması hal-hazırda bir iş var, mənim icraatımdadır. Yəni, bizim Tural müəllim Ailə Qadın və Uşaq Komitəsinin əməkdaşı söylədi, vurğuladı ki, zorakılığın 4 növü var. Mən əksər qabağıma çıxanlar, işim icabı təcrübəmizdə bu fizikidir, bu iqtisadi söylədi. Qadını o həddə çatdırırlar ki, orada artıq münaqişə. Bəli, qadını o həddə çatdırırlar ki, qadını iqtisad baxımından, maliyyə baxımından təsir altına alır, özündən asılı vəziyyətə salır. O evdəki atamı, ərmi, əksər hallarda ər. Yəni, birbaşa burada mənəvi zorakılığında şahid oluruq, fiziki zorakılığında şahid oluruq. Mən bu məsələlərdə ən çox acıdığım və tək özümlə baş-başa qaldığımda kövrəldiyim və həftəmi, ayımı alt-üst eləyən məsələlərdən biri həmin o zorakılıq törədilən ailədə uşaqların aqibəti ilə bağlı olur. Onu özüm... O mənə çox pis təsir eləyir. Yenə başqa halları haradasa başa salıram, özüm-özümə başa salıram ki, bu mənim işimdir, biraz soyuqqanlı olum, biraz qanun tərəfindən yanaşım. Amma körpələri gördükdə, o şiddəti gördükdə, axı mən də bir xanımam, axı mən də bir anayam. Mən, bəlkə də hal-hazırda mən bunu canlı efirdə səsləndirməməliyəm, amma mən dürüstəm. Yaddaşlarda da bu cür yadda qalmışam, bu cür də davam eləmək istəyirəm. Həmən o işdən üzləşən insanı öz-özünə gələ bilmir. Nə dərəcədə profesional olsaq da, nə dərəcədə bu iş icabı buna yanaşsaq da, amma hər birimiz bir insanıq. Qadın kimdir? Qadın bizim hamımızın evdə anamızdır, Allah ölənlərə rəhmət eləsin. Qadın ilk öncə anadır. Qadına qarşı zorakılığın qəti əleyhinəyə, amma bugünkü gün İnstagram açırıq, Facebook açırıq, sosial şəbəkə açırıq, kimsə kimisi qətlə yetirdi. Kimsə kimisi binadan atdı. Bir az yaşda özünə qıydı. Bircə dəqiqə, bir məsələni istəyirəm aydınlaşdıraq. Burada əslində söhbət təkcə zorakılıqdan getməməlidir. Qadın hüquqlarının, bayaq dedi, ona gətirən, çıxaran böyük bir yol var. Qadın hüquqlarının pozulması. Bu təkcə məişətdə baş vermir və ailədə baş vermir. Qadın hüquqlarının pozulması iş yerində, qadın hüquqlarının pozulması digər sahələrdə var mı, yoxsa biz... Əlbəttə ki, var. Əlbəttə ki, var. Bir qadın o duruma gətirilir ki, o qadın artıq üsyan eləyir. Bugünkü gün, bax... Bəs üsyan etməyənlər? Üsyan etməyənlər də bugünkü gün bizim danışdığımız əksər qurbanlar həmin elə üsyan etməyənlərdir. Boşanma cəmiyyət nə deyər? Boşanma yaxşı yerdəsən, mənim olur da, bilirsiniz, mən indi o vəzifələri burada çəkmək olmaz, mənə düzgün olmaz, amma bizim yanımıza müraciət eləyən tək əyalətlərdən vəziyyəti pis olan xanımlar mənə müraciət eləmir. Bugünkü gün sürücü ilə gəzən, bugünkü gün qabağında evində 4 dənə xadimə işləyən, təmizlikçisi olan qadınlar da bizə müraciət edir. O qadınlar da sıxışdırılır, bilirsiniz. Burada bizə tamaşaçı baxanda fikirləşməsin ki, hər şeyin başında maddiyyat dayanır da, yox, yox. Çünki mən bir də deyirəm, qeyd edirəm, var insanlar ki, psixoloji durumunun o qadının həyatda heç nəyə ehtiyacı yoxdur. Amma gəlir yanıma, deyir Gülnar xanım, boğuluram,
özümü öldürmək istəyirəm. Mən uşaqlarım gəlir durur gözümün qabağında, bunu eləyə bilmirəm. Biz orada, mən orada vəkil olmuram. Mən onunla artıq psixoloq kimi danışıram. Bəli. Hə, bu da biraz pisdir. Tural bəy, sizə gəlməmi ki, müəyyən mənada mən demirəm, Azərbaycanda pozulmur hüquqlar. Pozulur. Qadın hüquqlarının pozulması var. Amma bir çox adamlar üçün bu biraz da oyun üçün alətdir. Xüsusən də Azərbaycanın ailə dəyərlərinin aşağılanması, yaxud da pozulması, qırılması üçün aparılan təbliğat. Mən qulaq astım indi hər iki bizim ekspertə. Yəni, burada əslində məsələ daha dərindədir. Bilirsiniz, baxın, o, biz istər vəkil xanımın, istər Tural bəyin dediyi nəticədir də. Yəni, bu artıq nəticə və nəticə ilə mübarizə, belə deyək. Amma biz buna aparan yolları müzakirə eləməliyik. Necə oldu biz bu vəziyyətə gəldik? Doğrudan mı bu vəziyyətdə? Yoxsa elə bu orta statistik, həm də rəqəmlərdir ki, yəni dünyanın hər yerində var bu. Məsəl üçün də əhalinin neçə faizi belədir, neçə faizi belə deyil məsələsi var. Mən düşünürəm ki, təbii ki, problemlər var. İndi Gülnar xanımın qeyd elədiyi məsələlər də var. Amma bilirsiniz, şiddət, zorakılıq və yaxud da hüquqların pozulması bu tək qadını uşağa aid deyil. Axı, kişilərin hüquqları pozulmur. Məsələn, bugün Azərbaycanda cəza çəkmə müəssisələrinin sayına baxın. Cəmi bir dənə xanım cəza çəkmə müəssisəsi var, qadınlar cəza çəkdiyi müəssisə var, ondan yuxarı kişilərin. Düz yəni, bunu genderə bölmək, bunu yaş həddinə bölmək, məhz qeyd elədiyiniz o manipulə və yaxud da kimlərinsə çörək ağacıdır və yaxud da... Məncə də. Yəni, baxın, başqa bir şey deyək. Boşanmaların sayına baxaq da. Boşanma nədir? Faciədir. Bir ailə üçün faciədir. Qadın üçün də, kişi üçün də, uşaq üçün də faciədir. Necə olur? Biz nə qədər çox artıq bu məsələnin üstə gedirik, boşanmanın sayı o qədər çox olur. Yəni, elə bil... Yəni, dediniz, indi ki, məsələn, boşan, qutar filan. Yəni, boşanma da axı bir çıxış yolu deyil. Yəni, boşanmanın yaratdığı fəsadlar var. Uşaqların tərbiyəsi, psixoloji vəziyyəti. Tamam, ailə. Eynən xanımın özünün növbəti həyatı necə olacaq, bəyin həyatı necə olacaq. Bu məsələlərdə mən düşünürəm ki, biz daha çox qanunlara, hüquqlara, belə deyək, parlamentdə verilən səslərə, yəni bizim qanunvericiyi səhv eləməyəmiz, elə Avropadan yüksək bir İstanbul konvensiyası var, bir ona girmədiyimiz qalıb, yəni inşallah ki, girmərik də. Amma yəni buna aidiyyatı yoxdur, bizdə burada baxın, milli mənəvi dəyərlərə istinad qopub. Kim öz anasına, baxın, qadın dedik. Qadın anadır, qadın bacıdır, qadın həyat yoldaşıdır. İndi bizim bəzi indi xanımlar deyir, indi ola bilsin Asil xanım da o düşüncədə olan ki, məsələn biz qeyrət, məsələn xanım bizim həm də namusumuz, qeyrətimiz, dəyərimizdir, başımızın tacıdır. Yəni bu belədir, Allah belə yaradıb, belə istəyib. Kişi güclü tərəfdir, xanım zərif tərəfdir. Kişinin öz funksiyası var, qadının öz funksiyası var. Bunlar qarışanda gəlir, baxın indiki vəziyyət gəlir. Yəni bu məsələlərdə təkcə yenə deyirəm, bu hüquqla tənzimlənə biləcəyi və yaxud da ki, hansısa komitənin tənzimləyə biləcəyi məsələdən daha çox bunu biz cəmiyyət olaraq, özümüzə dönüş olaraq, qaydanda biz düzələcəyik. Yoxsa əks təqdirdə bu artan istiqamətə gedəcək elə. Mən bir vəkil olaraq, bir xanım olaraq qəti boşanmaların əleyhinəyim. Mən buradan bunu açıq-açıq cəmiyyətimizə, efir qarşısında dayanan gənc ailələrə, bu günləri yoldaşınız sizə ağır söz deyibsə, evdən çıxıbdırsa, indi bu verilişə baxırsınızsa və düşünürsünüzsə ki, orada Vəkir xanım dedi ki, boşanma. Yox, bu sizə aid deyil. Mən bir ana olaraq, mən bir qadın olaraq, mən bir azərbaycanlı olaraq, o qadını ax kəfəndə qəbristanlığa yola salmaqdansa, nigahın pozulmasına məsləhət görürəm. O ailələrə ki, orada artıq yoxdur da variant, başa düşürsünüz. Amma mən bir də deyirəm, əgər bu ərlə arvadın arasında xırda söz söhbətdirsə, əgər bu hansısa bir çatışmamazlıqdırsa, əgər bu bugünləri kirayə pulunu çatdırmadıq, köçərik evimiz, bir il bundan əvvəl təhvil verilməliydi, bir il də ləngidi, buna görədirsə, olmaz, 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 o qızlar da peşman olur boşananlar, o oğlanlar da peşman olur boşananlar, ondan sonra gələn ondan yaxşısı olmayacaq, o körpə heç bir qızın, oğlanın, ikinci qızın oğlunu tək tük hallarda bəxti gətirir. Hər kəs bəxt taliyə o cür gətirmir. Gələndə əskisindən daha gözəl olmur. Yenə də deyirəm, tək tük hallarda uğurlu ola bilər, gözəl ola bilər. Amma ilk gözəldir.
Uşağın atası atası da anası anasıdır. Mən buna sözüm deyil. Sözüm o ailədə, o uşaq o ailədə qalmaqdansa inanın ki, tək ana ilə və tək atası ilə yaşamaq daha məsləhətdir. Elə ailələr var ki, o ailələr dözülməzdir. Orada əksinə, o qadınla o kişinin bərabər yaşaması günahdır uşağın psixolojisinə. Elə ailələr var. Elələrdən də uşaqları biz çıxartmışıq. Bizim sözümüz bu ailələrədir. Hansı ki artıq yürüyə bilmir, addımlaya bilmir. Yoxsa bir dənə şillə vurdu, mən evimdə belə deyil idim. Buradan da səslənmək istəyirəm, o şillədən də yana deyiləm. Amma indi oldu da, kişi də evə yorğun gəlib, bəlkə 5 dənə insanla mübahisə aparıb, bəlkə 4 dənə insanla keçimsizliyə görə. Mən deyirəm bu sözləri, mən deyirəm. Burada... Yəni, rəsmən deyirəm, intihara sürüklüyərdir. Şiddətə məruz qalan kifayət qədər kişilərimiz də var. Mən, yani. Bəli, bu sözləri, Ekrem əlim, bu sözləri mən deyirəm. İcazə versəniz. Mən deyirəm ki, hər qardaş bacıya irad bildirəndə bacı evdən qaçıb pis yollara düşəcəksə, o qadın, o qızdır da, qardaşı var. Hər ər yoldaşına burada oturma, burada otur deyəcəksə, hər qaynına, gəlinə bir dənə irad bildirəndə o ailə dağılacaqsa, mən bunu qınıyıram, onda ailə qalmaz. Bəli, mən bunu qınıyıram. Burada iki tane hanım var, benden razılaşmayabilir ama bu benim subyektif fikrimdir. Ben hala bilmiyorum hanımlar. Ümumiyyətlə... Ağır artilleriye başlasa çetin olacaktı. Hayat reallığını deyip, bakın bir var bizim kitabdan okuduğumuz ve görmek istediğimiz veya da efirden gördüğümüz ve hayat reallığı. Ciddi sağ fraksiya formalaşdı bizde hanımların. Çok özür istedim. Ümumiyyətlə niye biz düşünürük ki, irada yalnız əks cins kadına bildirmelidir? İrad insana məxsusdur. O həm kişi ona bildirə bilər, həm qadın kişiye bildirə bilər. Biz her zaman dəyərlərimizdə belə bir şey yaratmışıq ki, qardaş bacıya bildirməlidir ki, bunu elə eləmə. Bəlkə qardaşın yanlışı var. Bax, bunları, bu stereotipləri ləğv eləmək lazımdır. Bu bizim problemimizdir. Bundan razı. Məsələn, xanımın dediklərində həqiqət olan tərəf odur ki, yəni hər şeydən incimeyin, ailə dağıtmayın. Amma bu heç bir halda bir şilləmi deyim, bir hətta xanıma hündürdən bir şey iradla bildirmək də onun hüquqlarının pozulmasıdır. Bu da olmamağını istəyirik biz. Bu günləri müəyyən xanımlarımız, müəyyən qadınlarımız azadlıq, gender bərabərliyi, müasir, xaric dərkən, söyləyərkən öz xanımlıq görkəmlərini itiriblər, bilirsiniz? Bu günləri müasirlik dedikdə, maşınım altımda, əlim 3 manat, 5 manat gətirirsə, ərdən qardaşdan asılı deyiləmsə, o demək deyil ki, mən qadınlığımı unutmalıyam. Burası da var. Bunlardan da gəlin danışalım. Tamam, tamam. Bircə dəqiqə, o məsələlərə də. Tural bəylə, siz yaman razılaşırsınız bu məsələdə. Mən bilmirəm. Tural müəllim məndən razılaşır, çünki o həqiqətən... Ona görə demək. Mən razılaşıram. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət halal nimət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal neymət. Budur əsl keyfiyyət. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times indi təhsilin zamanıdır. Məncə, burada biraz da başqa cür yanaşmaq lazımdır. Lalə xanım, sosioloq olaraq, araşdırmaçı olaraq birinci verəcəyim sual məhz bundan bağlıdır ki, birincisi, mən ümumiyyətlə düşünmürəm ki, qadın hüquqlarının pozulmasını təkcə ailə müstəvisində müzakirə eləməliyik. Çünki daha böyük problemlər var. İşdə, iş prosesində, əmək fəaliyyətində, hətta dövlət qurumlarında belə bundan bağlı çoxlu sorunlar var. Bu məsələnin əsas tərəfidir. Amma yəqin ki, bir statistika var əlinizdə. 2020-2021-ci il karantinin
o mövcud olduğu dövrlərdə ailələrdə problemlərin sayı da artdı. Ümumiyyətlə, son rəqəmlər dəhşətə gətirəndir. Qadınların başı kəsilir, qadınlar öldürülür, qadınlara qarşı amansızlıqların, biz xəbərlərdə oxuduqlarımızı hələ deyirik, araşdırma aparmamışıq. Siz nə deyirsiniz? Mikrofonu götürün. Əslində, Tural bəyin sözündən belə çıxdı ki, qadın hüquqlarının pozulması sıradan rutin işlərdən biridir. Sadəcə olun, bəzi qüvvələr bundan manipulyasiya edirlər. Belədir mi? Yəni, hüquqların pozulması rutin deyil, bilirsiniz, rutin deyil. Burada kişi, qadın, gəlin statistikaya baxaq, nə qədər kişi cinayətləri olub. Məsələn, namus qeyrət cinayətləri dediyimiz qeyrət var. Məsələn, soruşduğunuz əmində də kişilərə qarşı soruşduğunuz. Baxın, o məsələdə qeyrət, namus cinayəti dediyimiz bir cinayətlər vardır. Orada belə qətli yetirilən kişilərin sayı qadınlardan çoxdur. Çünki sözə görə, sataşmaya görə, filanə görə qadınlar yox, kişilər cinayətin qurbanı olur. Əslində, biz kimi mühafizəkar ölkələrdə, yəni mental dəyərlərimiz daha yüksək olan ölkələrdə boşanma olsun, zorakılıq olsun, iş və evdə, iş mühitində, ev mühitində qadın hüquqlarının pozulması məsələsi olsun. Statistika bəlkə də bunu tam reallıqla göstərə bilmir. Çünki evdə hüququ pozulan hər qadın çöldə bayırdə bunu demir. Tutalım, həyat yoldaşından mənəvi zorakılıq görən, fiziki zorakılıq görən, düzdür, fiziki zorakılığı qismən üzündə, bədənində görüb şahid olmaq olur. Amma mənəvi zorakılığa məruz qalırsa, tutalım, iqtisadi baxımdan zorakılığa məruz qalırsa, bunun statistikasını aparmaq bir qədər çətin məsələ olur. Bu baxımdan məncə statistik məlumatlara o qədər də güvənmək doğru deyil. Qismən güvənmək məncə daha ədalətli olardı. Bu bir. İkincisi də biz bu yaxınlarda sosial şəbəkələrdə şahidi olduq. Qadınların boşanması üçün bizim ölkəmizdə çox da gizli deyil əslində. Hansısa qüvvələr işləyir. Siz onun şahidi oldunuz bəlkə də bir şair oğlan. Oğlan bunu açıqladı, mən onun adını çəkmək istəmirəm. Təxir elədilər ki, hətta status yazdı ki, güman eləyirəm mən tövbə var boşanmaların sayının artmasında. Ailəsinin dağılmağında bu qüvvələrin özünün əməyi oldu. Onlar konkret olaraq, bəli. Qadın sığınacaqlarını açıq aydın iqtiham elədi, bəli. Konkret olaraq bəzi qüvvələr xaricdən maliyyələşir və daha çox ailə dağıtmağın yollarını arayırlar. Daha çox qadını. Buna deyirlər ki, azadlıq, buna deyirlər feminizm, buna deyirlər gender bərabərliyi. Bu, bunların heç biri deyil. Nə azadlıqdan azadlıqdır, nə gender bərabərliyi, nə bərabərlikdir. Feminizm adı altında çıxdılar, bir biabırçı formada yürüş elədi qızlarımız. Orada başlarının üzərinə qaldırdıqları plakatı siz gördünüzmü? Niyə görmədik? O plakatda yazılanlar hansı əxlaqa sığdı, hansı mental dəyərlərə sığdı. Əgər bu ölkədə doğulmuşsansa, sən bu ölkənin mental dəyərlərini bəyənməyə bilərsən, amma hörmət eləmək məcburiyyətindəsən. Çünki bu dəyərlərlə sənin anan yaşayıb, bu dəyərlərlə böyüklər yaşayıb. Əgər sən razılaşmaya bilərsən, bu sənin haqqın, hüququn ola bilər. Amma bunu mübarizə aparmağın yolları da mədəni yollarla olmalıdır. Çox haqlısınız. Bir arayış verim və bu mənim fikrimdir əlbəttə. Məncə bu ölkədə ciddi qadın hüquqlarına məşğul olan insanlar, şəxslər, xanımlarımızın heç biri orada səslənən şüarların tərəfində durmadı. Çünki o şüar deyil onların şüarı. Etim, mən qadınların əksəriyyətinin bizim qadınlarımızın təəssüratını öyrənirik. Bəli, məni kimi yüzlərlə mənim həmkarım olsun, işlədiyimiz xanımlar olsun, bəyləri bir tərəfə qoyaq, onlar təbii ki, desək, tutalım, deyərlər qərəzlisiniz. Amma öz xanım həmkarları belə onların o baş üzərinə qaldırdıqları plakatı görüb, hamı status yazdı o barədə, hamı öz bəyanını göstərdi. Bu hansı əxlaqa sığar, bura yazmaq, bu əxlaqlı və əxlaqsızlıq məsələsi deyil. Bu insanın özünə verdiyi dəyərdir. Bu insanın ora yazdığın demək ki, sənin həyat tərzindir. Ora onu yazırsansa, sən demək, belə yaşamağı üstün tutursan, belə yaşamaq sənin üçün normaldır. Burada bizim gözəl yazıcımız, şairimiz Aysel xanım gəlib. Aysel xanım, birinci xoş gəlmişsiniz. Aysel Əlizadə yazar, mikrofonu götürün. Aysel xanımın mən tanıdığım bir xeyli müddət ərzində məhz bu məsələlərinin bağlı həm ictimai, həm mətbuatda çox ciddi çıxışları olan bir insandır. Bu mövzuda sizi çağırmamaq sadəcə mümkün deyildi. Bu sizin artıq işinizə çevrilib. Burada söylənilərə eşitdiniz. Və reaksiyanız? Mən
Sözün düzü çox da anlamadım Elçin Bey. Nədən danışırıq? Yəni konflikt nədir? Amma bununla bağlı öz fikrimi istəyirəm. Konflikti qısaca sizə xatırladım. Burada məsələ belədir. Qadın hüquqlarının pozulması həqiqətdirmi, yoxsa bu biraz şişirdilmiş, dəyərləri sarsıdan bir oyundur, böyük bir oyundur? Belə bir sual. Məsələn, Tural bəy dedi ki, bu oyundur, şişirdilib və biz nə qədər bundan danışırıqsa, bir o qədər artır. O zaman siz ölkədəki ədalətsizlikdən, haqsızlıqdan son illər çox aktiv danışan bir siyasətçi kimi susmalısınız. Çünki danışdıqca bu artacaq. Azalır. Əgər sizin kontekstdən azalır. Nə olur, siz eləyəndə azalır, biz eləyəndə çoxalır. Eyni. Xeyr, elə olmur. Boşanma statistikası məsələnin məğzini göstərir. O deməkdir ki, qadınlar artıq döyülmək istəmirlər. Siz ona mental kontekstdən dəyər verirsiniz. Amma biz danışdıqca, biz qadına sən xoşbəxt olmadığın yerdə qalmağa məcbur deyilsən, sən döyülməyə məhkum deyilsən, sən əşya deyilsən dedikcə, o özündə təpər tapır və onu əzən, aşağılayan, otaqda zəncirləyən, onu evladlarının gözü qarşısında ən alçaq söyüşlərlə təhqir eləyən kişidən qurtulmaq cəsarəti. Bunu əslində Sara Xatun bilmirdi, Həcər bilmirdi, Nigar bilmirdi, siz bilirsiniz. Sara Xatun dövründə yaşayırıq. Yox, onlar da yaşayıbdı. O Sara Xatun Azərbaycanın Sara Xatun özgürlük rəmzidir insan. Qaçaq nəbinin yoldaşı Həcər kişilərlə bərabər vuruşurdu. Yəni siz bugün bunu necə elə yani, təqdim edirsiniz ki, güya müqayisəniz Qaçaq nəbi bəyəm Nigarı o igidlərin qarşısında əzirdi, alçaldırdı, zəncirli. Yox, başqa bir şey. Qaçaq nəbi onunla çiyin-çiyinə döyüşürdü. İndi biz də onu deyirik. Yəni, zaten Azərbaycan Türk xanımı həmişə haqqını, hüququnu bilib. Onu bugün ilk dəfə bu ölkədə nəfər, mən demişəm. Xeyr, bugün 2-3 nəfər bunu çıxıb efirdən deyirsə, biz marifləndirdik, yol göstərdik deyə deyil. Bizim bütün hamımız, bizim regionlarda böyümüşük, ailələrin hamısını analar idarə edib. Kişilərin elə yumruğunu stola vurmağı var. Bütün strateji qərarların verilməsi analardır. Zaten bu problem bizdə yox. Bu sadəcə olar. Yenə deyirəm. Baxın Elçin bəy dedi, indi xətrinizə dəyməsin, xanım kimi demirəm. Məsələn, bu problem olmasaydı, siz burada bugün olmayacaqdınız. Məsələn, bu məsələ müzakirə olunmasaydı, məsələn, siyasi bir mövzu müzakirə olunsaydı, hüquqi mövzu müzakirə olunsaydı, siz burada, siz burada nə gəlir? Mən hər mövzuda da danışıram. Mən siyasi partiya rəhbəriyəm. Siyasətçisində. Ona görə deyirəm ki, bax, tək siz deyilsiniz. Mənim bu ölkədə təkcə qadın hüquqları haqqında danışan bir yazıcı və ictimai xadim kimi tanımırlar. Mənim çıxışlarımdan çox adam bəhrələnir və özünə cəsarət tapıb gündəmə gəlir. Xeyr, gündəmə gəlir. Yəni, boşanır ittihamı idi. Yəni, danışıq və biraz ittiham var idi burada. Bizim xanım özü qeyd elədi ki, biz deyirik ki, qorxma, boşan, ölməyə mə... Baxın, bugün plakat qaldırırlar, bugün şuar nədir? Şey deyirəm, sən Bey, evdə kəfənlə çıxma, sən sağ çıx, demir evdən fatayla çıx, demir evdən bir... Tural Bey, məsələn, biz deyirik ki, faşist siz danışanda mən sizi çox diqqətlə qulaq astım və fikrimi deyirəm. Daha səbirlisiniz. Çox, səbirliyəm. Qadınlar səbirli olmağı öyrəniblər. Çünki uşaqlıqdan bizə deyirlər, sus, qızsan, danışma, üzvə ağır apar, qızsan. Biz belə tərbiyə olunuruq. Bizə sonra də deyirlər, kişisən, düz otur, düz otur, buna oturuşdu, buna duruşdu, buna da... Bizə daha çox deyirlər, eğer ona qalsa. Sonra böyüyürük, həyat görürük, özümüzü tanıyırıq və özümüzü müdafiə eləməyə qalxırıq. Yenə kişilər önümüzə keçir, deyirlər ki, sizin hüquqlarınız pozulmur. Kimdən müdafiə edir, Səsiyyə xanım özünüzü? Sizi böyüdən atadan, sizin fəxriniz olan qardaşdan, sizə qolqanad açacaq həyat yoldaşından kimdən qoruyursunuz özünüzü? Fəxrimiz olan qardaşdan dedim. Hə. Deyirəm, qadını zəncirləyən ərdən qurtulmalıdır və biz ona cəmiyyət olaraq siz də, mən də dəstək verməliyik. Ərini yatdığı yerdə üstə, üzərinə benzin töküb yandıran qadın da var, bu yaxınlarda oxuduq. Başa düşürəm. Yəni o da var, ondan kim qorusun? O zaman siz də kişilərin hüquqlarını müdafiə eləyin. Niyə bunu parçalayır? Onda deyə insan hüquqları. Ah, nə gözəl. Yox, nə mən öz həmcinslərimin hüquqlarını müdafiə eləməyi seçmişəm. Buna nə diskriminasiya deyirlər, bəy? Tural mən, buna nə diskriminasiya deyirlər? Yox, üzr istəyirəm. İcazə verin, mən fikrimi tamamlayım. Hər şeydə müdaxilə etmək məcburiyyətində deyil. Bu, bizi parlaq göstərmir. İnsanların fikrinə hörmət etmək lazımdır. Nə demək istəyirəm? Çox ağır durumda olan qadınlar var, Elçin bəy.
çox ağır durumda olan uşaqlar var. Onlar mənə yazırlar. Təkcə qız uşaqları yox. Məsələn, mənə bu yaxınlarda bir oğlan yazıb. Nədənsə mən o oğlan olduğunu demədi. Onun mesajından anladım ki, bu oğlan uşağıdır. Deyir, mən uşaqlıqdan zorakılığa məruz qalıram evimizə gəlib gedən kişilər tərəfindən və bunu heç kəsə deyə bilmirəm. Çox ağır bir taleyi var. Mən təsəvvürün o qədər ağır taleyi var ki, artıq 21 yaşı var və nə edəcəyini bilmir, hara gedəcəyini, kimdən dəstək alacağını bilmir. Niyə mənə müraciət elədi, soruşdum? Çünki mən daha çox qızları, qadınlarım. Dedi ki, mən hesab elədim ki, siz məni anlayarsınız. Çünki məni, vəziyyətimi bilən adamlar dışlayırlar, təhqir edirlər, mənə başqa sözlər deyirlər də, indi burada efirdə deməyəcəm. Yəni, belə insanlar, qızlar ümumiyyətlə bu haqda danışa bilmirlər. Yəni, psixologlarla söhbət eləyəndə dəhşətə gəlirsən. Biz problemlərə gözümüzü yuma bilərik. Deyə bilərik ki, yox, bu yoxdur, amma bu demək deyil ki, onlar həllini tapacaqlar. Hədsiz, yəni, bu yaxınlarda bir süpürgəçi qadının yəni, gündəmə gəldi, qalma-qalı oldu, insanlar reaksiya verdilər. Mən onun getdim, şəxsən özü ilə görüşdüm. Onu həyat yoldaşı zəncirləmişdi otaqda bir gün. O bir manevr işlədi, bir tər oğlandan canını qurtarmışdı və çox çətin həyatı var, deyim sizə. İnsanlar ona dəstək verməsəydilər, ətraf ona, mühit ona dəstək verməsəydi, desəydilər ki, yo, nə danışırsan, ged həmin kişi ilə bir yerdə yaşa, boşanmaq ayıbdır, o gedib öləcəkdi. Mütləqdir ki, o qadınların bir gün meydi çıxır o evlərdən. Boşanmanı feministlər uydurmayıblar. Boşanmanı hüquq elmi yaradıb. Bu boşanma terminini... Boşanmanı hüquq... din icazı, İslam dini 1500 il bundan qabaq icazə verib. Yox, qanunvericilikdə... Bunu kim inkar eləyir ki? Din... Olsun, lap dini olsun. Olsun amma qanunvericilik... Niyə feminizmin boynuna yazmayın? Əgər bu pis şey olsaydı... qabaq dinimiz icazə verir ki, dünyanın... Əgər bu pis olsaydı, əgər bu çıxış yolu, mədəni çıxış yolu olmasaydı, bütün dünya qanunvericiliyinə niyə salınırdı? Niyə evlənmək mümkün olduğu halda hüquq demirdi ki? Deyib ki, həm də boşanmaq mümkündür. Çünki həqiqətən elə vəziyyətdə olur ki, insanlar, yəni sən ona başqa... Elçin bəy, biri gəlib sizə deyir ki, məni əzirlər, döyürlər. Bax, bir insan kimi, heç bir kişi kimi demirəm, yəni bir profesional kimi. Baxırsınız məsələ, məni zəncirləyiblər, siz ona nə deyərsiniz? Dözülməzlik boşan deməzsiniz, ayrıl o adamlar. Əlbəttə ki, mənim yəni, də bayaqlara... Başqa var. Söz yoxdur buna. Mən sizə bu hissədə dəstəyəm. Amma mənim yoldaşım mənə iPhone 12 almır deyə, mən boşanıram deyənə nə deyək? Elə, biz yəni, siz niyə elə negatiflər? Deyir ki, mən bu evdə yaşamıram, mən atamın evi daha gözəl idi, iPhone istəyirəm, Tural mən də istəyirəm. Tural Bey, indiyə kimi siz haqdan işitmişsiniz ki, bu mövzu ortaya gəlir? Böyük əksəriyyət boşanmalı iqtisadi səbəblərdə, hamısı da budur, saxlaya bilmirəm. Yox, belə bir şey olmur. Heç vaxt nə feministlər... Mən də onu görməmişəm. Kimsə kimsə zəncir etsin, bu da boşanmaq üçün yol açdı. Tural bəy, yox, elə şey olmur. Siz başqa şeydən danışırsınız. Mən nəzəriyyədən danışıram və ortadakı faktlardan. Heç bir feminist, heç bir qadın hüquqları müdafiəçisi heç vaxt çıxıb deməyib ki, bu qadın 12 istəyir, iPhone 12. Ona görə boşanmaq haqqı var. Belə... Demirlər, yəni bizim problemimiz bu deyil, ay xanım. O pərdə arxasındır. Mən qadınlardan yazıram, mən nələr görmüşəm. Bəlkə xanım özünü təşkil edir. Yəni bizim müdafiə elədiyimiz başqa şeydir. Nə görürsünüz, deyin bizə bilək de. Niyə gizlədir sizi? Şəxsən tanıdığım bir ailə qaynana zivədə paltarları sırasını irad tutduğuna görə, gəlin paltar asıb ziviyə, qaynana irad tutub ki, qaranı birinci, ağı ikinci, qırmızını üçüncü, onun üstündə ailə dağıldı. Şəxsən tanıdığım ailə. Yəni... Baldız dolma bükməyi öyrətdiyinə görə gəlin boşandı. Siz nədən danışırsınız? Bir dəqiqə, üz istəyirəm. Yəni, bu başqa şeydir. Başqa, vallahi eyni şeydir. Yox, o sizin gördüyünüz hadisədir. Onu heç bir hüquq müdafiəçisi dəstəkləmir. Siz... Məsələn, siz... Adını deyir, başqa qoyur. Adını deyir, başqa cür qoyur. Onu demək istəyir. Cəmiyyətdə başqa insani problemdir. Biz... Döyülən, aşağılanan, əzilən, zəif olduğu üçün alçaldılan qadınların hüquqlarının müdafiəsinin tərəfindəyik. Heç kim çıxıb demir ki, qaynanan sənə artıq söz deyib boşan. Belə bir şey yoxdur. Siz nəyə təpki verirsiniz? Düzdür, elə bir şey yoxdur. Yəni, təpki nədir? Ay, Seyxan. Mən o
Tural bey, boşanmaların böyük əksəriyyəti mən qaynanamdan eyni evdə qalmıram. Mən qaynanama qulluq eləmək istəmirəm deyənlər. Boşanmaların səbəbindən danışmır. Bizim predmetimiz o deyil. Bəli, bizim predmetimiz. Aysel xanım, Aysel xanım bir dəqiqə icazə verin. Amma burada bizim vəkilimiz var və dövlət komitəsi nümayəndəsi var. Onların əlində müəyyən statistika var. Keyslər var, hazır keyslər var desinlər. Hazır keyslərdən danışırıq. Çox, hər ikimiz, hər iki xanım tərəfə baxıram. Burada hər birimiz, əslində hər birimiz eyni şeylərdən danışırıq. Və eyni şeydən danışırıq. Baxıram, analiz edirəm. Aysel xanım, sizinlə həm fikirəm, hansı hissədə? Çox düz buyurursunuz. Tək qadın yox. Biz o cür zirzəmədə zəncir, üç dəfə dedi zəncir. Mən zəncirlə bağlanan yaşlı kişi də görmüşəm. Evində adını dəli qoyublar, əslində dəli yox. Biraz əqli cəhətdən gerilibdi, rayonlarda, əyalətlərdə, kəndlərdə, tövlədə bağlanan insanlar da görmüşəm. Biz orada heç bir cəmiyyət onu kim dəstəkləyər ki, həm fikirik sizlə, burada hamısınla həm fikirdik. Məncə bizdə qadınların hüquqlarını daha çox kişilər yox, elə öz xanım. Həm cinsləri. Bəli, xanımlar. Elə bir şey yoxdur, çox üzr istəyirəm. Biz sizlə oxşuyur, mən deyirəm ki, bir oğlanı uşaqlıqdan zorakılığa məruz qoyublar. Bu problemdir, biz bu problemin həllinə. Bunu böyürdən biri belə ölürük. Mən çox yaxşı bir ailə tanıyıram, uşağını çox yaxşı böyüdür. Niyə biz onu müdafiə eləməliyik? Başa düşürsünüz, yəni bu alternativ mövzu deyil. 21 yaşda oğlan uşaq deyil, 21 yaşda oğlan əsgərliyini çəkmiş gəlmiş kişidir, 21 yaşda uşaq olmur. 21 yaşda bu adam özünü qoruyanmırsa, sizdən ki, polisi var, filəni var, yəni bu adam, onda əqli çatışmazlığı var, ya da dediyi çatışmazlığı var, bəhanə edir. 3 yaşından zorakılığa məruz qalan insanın psixi durumu normal olmur. Boş söhbətdir. Kim kimin evində gəlib, kim... Buyurun, Turan mənim, sizi dinləyək. Siz yəni boş söhbətdir. Tam da boş söhbətdir. Məsələləri görürsünüz, mən Əlbəttə, buyurun. Haçan özümüzə sərf eləyir, orada danışırıq. Nə sərf eləyəcək bizə? Biz onda bir-birimizin evinə getməkdə, bu Avropada bilirsiniz, belə bir qayda var. Sən körpə bir uşaq gördün, konfet verirsən. Məsələn, mən uşaqları sevirəm də, hər yerdə görəndə oynayıram, zarafatlaşıram filan. Biz o həddə gələcəyik ki, artıq parklarda, evlərdə bir adam bizim uşağımıza yaxın gələndə əlini çək filan eləyək. Buna gətiririk biz. Olmaz belə. Elə faqlarımız var əlimizdə. Keçimək istəyirəm bir eksperiment aparaq. Aysel xanım, xəstələr, manyaklar hər cəmiyyətdə var. Buyurun, sağ olun. Mən dinlədim. Əslində, hər kəs ortaq olaraq eyni mövzu ətrafında danışır. Sadəcə, onlar öz qarşısına çıxan məsələlərlə bağlı münasibət bildirirlər. Bizdə amma bütün ölkənin keysləri və statistikası var. Aysel xanımın qeyd elədiyi məsələlərdə odur ki, biz onların nələrəsə dözməli olduğunu yükləməməliyik. Amma belə bir situasiyada var. Hər bir cinsi fərdin cəmiyyətdə öz sosial statusu var, yəni sosial öhdəlikləri var. Bu, qədim insanlarda da elə idi. Qadınlar yığıcılıqla məşğul idi, meyvələr, bitkilər yığırdı və ona görə... Kişilər də mamont öldürür. Ona görə onlar bizdən daha yaxşı rəng görür, çünki güllərə, çiçəklərə baxırdı. Biz gedirdik, kişilər ov eləyirdi və ona görə onlar orientasiyanı daha yaxşı bilir, yolları da. Yəni, bu bizim o dövrdən bəşər insanın təməl sosial vəziyyətidir. Amma bunu niyə görə izah verdim bu misalı? Bizdə qanunvericilikdə qadınlarla kişilərin hüquqlarında problem yoxdur. Bizdə problem onlara bərabər imkan yaratmaqdadır. Hər bir qanun göstərir ki, hər bir Azərbaycan Respublikası vətəndaşı istənilən yerdə yaşaya bilər. Amma bizdə bir cavan 20 yaşında bir qadın, xanım desə ki, mən öz rəfiqələrimlə Gəncə şəhərində 4 aylıq yaşamağa gedirəm, bu problem olacaq. Niyə? Çünki bizim dəyərlər buna icazə vermir və burada deyilən odur ki, niyə bu belədir? Biz bunu sadəcə niyə sualı ilə düzəldə bilmərik. Biz bundan ötürü vaxt keçməliyik, biz bundan ötürü zaman keçməliyik. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edəcək. Min bərəkət halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözü reklamlardan sonra davam edir. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. Z-Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. Z-Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. Z-Times,
indi təhsilin zamanıdır. Əgər xatırlayırsınızsa 1994-95-ci illərdə şalvar giyinən qadına necə baxırdıq? Deyirdik, bu pis qadındır. Şalvar, mən rayonda böyümüşəm, elə idi. Kim şalvar giyinirdisə, bizim rayonda deyirdilər ki, bu aha, bu şalvar giyinir. Amma indi hamımızın anası bacısı şalvar giyinir də. Deməli, o dəyər öz keyfiyyətini itirdi. Mənim kimcə şalvar ətəkdən daha abırlı giyinir. Ay, sağ olun. Amma o vaxtı çox rəhmətliklər elə fikirləşmirdi də. Mən də uşaq idim, bilmirdim niyə elə söhbət olur. Amma indi gördük ki, o mənası söhbətdir. Bəli. Bax, burada da bəzi söhbətlər bir neçə ildən sonra öz mənasını itirəcək. Biz cəmiyyət olaraq bərabər imkan yaratmalıyıq qadına. Hüquqlarımızda mən hüquqşunasam, xanım vəkildir. Hansı hüquqda qadın içində diskriminasiya var? Heç bir qanun vericilikdə yox. Ailə məcəlləmizdə bir neçə məqamlar var ki, qadın kişidən üstün tutulur. Misal üçün. Misal o əmək məcəlləsində var. Üzr istəyirəm, hörmətli Tural bəy. O da düzəldir, 14 gün ödənişdir. Üzr istəyirəm, orası, yox, üzr istəyirəm. Bu da pozitiv diskriminasiyadır. Üzr istəyirəm, Tural bəy, sual verdiniz, cavab verin istəyirəm. Ailə məcəlləmizdə məqam var ki, əgər xanım, qadın hamilədirsə, qadın istəmədikcə kişi onu gedib boşanmağa verib boşaya bilməz. Hamilə və uşağın bir yaşına qədər, bəli. İddia qaldıra bilməz ümumiyyətlə heç. Üzr istəyirəm. İddianı qaldıra bilər, baxılmayacaq. Yəni, bax, siz deyirsiniz ki, hər düzsün tutulur. Var, qanunvericiliyimizdə çox məqam var. Mənim də xatırlatsam, prosta verilişimiz... Üzr istəyirəm. Yaxşı, haqlı bir məsələ çıxırıb. İki dəqiqə, bir situasiya deyim. Əslən, bu mənim işim deyil, amma hər halda bir sual yaranır. Bir yaşına qədər... Hamilə və yaxud da övladının bir yaşına qalan olan müddətdə ata istəyirsə, onun iddiası qəbul olunmur. İndi mən sual verim. Tutaq ki, belə bir situasiya olar. Uşaq doğulur və məlum olur ki, bu... Tutaq ki, bu atadan deyil. Yox, atalığın müəyyən olunması fərqlidir. Onda deyək ki, bu problem... Atalığın müəyyən olunması fərqlidir. Zətən, üzr istəyirəm. Elçin müəllim, bir dəqiqə. Burada heç nə belə çox təfərrüatdan demək ehtiyac yoxdur. Nəyə görə? Əgər mən söylədim də, uşağının, əgər o kişidən o uşaq deyilsə, əlbəttə ki, ona şamil deyil. Burada əslində qanunvericilik həmin ailəni... Cəmiyyətdə ney eləmək istəyir? Müdafiə eləmək istəyir. Ki, məqsəd burada nədir? O kişi o addım ata bilməsin. Kişi o addım ata bilməsin. Körpənin bir yaşda çatsın. Körpəyə bağlansın. Körpə bir aylıq körpə hara, 7 aylıq körpə hara. El arasında deyir ki, yeməlidir. Hansı qığılcımlar deyir, sözlər deyir. Atanı bağlayır evə, ananı bağlayır evə. Ananın əmək təbiyyətini bərpa eləməsi məsələsi də yəqin. Təbii ki, o məqama... Birisiz burada indi hal-hazırda mən... Yəni, araşdırsaq, çox yerdə qadını üstün tutur qanunvericiliyimiz. Misal üçün, ömürlük azadlıqdan məhrum etmə cəzası qadınlara şamil olunmur. Misal. Kişini yandıran qadın indi 15 ilə çıxacaq. Tural müəllim burada etiraf eləmək istəyirəm. Tural müəllimin danışığı... Yəni, gözəldir. Qadınlara, özür istəyirəm, sözünüzü kəsirəm, doğuşdan sonra 120 gün məzuniyyət verilir əmək haqqını almaq şərtindən. Amma kişilərə 14 gün xəstəsi olarsa ona baxmağa icazə verilir, amma öz hesabına məzuniyyətə göndərilir. Doğuşa görə olan məzuniyyətə, öz hesabına məzuniyyətə göndərilir. Halbuki həmin ərəfədə kişinin daha çox maddi dəstəyə imkanı var. Burada ekspert həmkarlarıma söyləmək istəyirəm ki, qanunvericiliyimiz ailə məcəlləsi də, əmək məcəlləsi də, inzibati xətalar məcəlləsidə, cinayət məcəlləsidə tətbiq olunan bir çox tənbih növləri var ki və tətbiq olunan bir çox cəza növləri var ki qadınlara şamil olunmur. Bax, biz də burada... Yaxşı, onu demək qadın hüquqları, problemi yoxdur bizim cəmiyyətdə. Qadınımız yaxşıdır, etrafı pisdir, belə çıxır. Biz unutmamalıyıq ki, biz müasir ola bilərik. Bugünləri bizim qadınlarımız vəkildir, bugün bizim qadınlarımız həkimlərimizdir, bugünləri qadınlarımız siyasətçi, icra başçıları, prokurorlar, hakimlər, girirsən nə gözəl xanım hakimlərimiz var. Demək, hüquqlar pozulmur. Yox, bir saniyə, icazə verin, mən fikrimi tamamlayayım. Hakimlərimiz, vəkimlərimiz, siyasətçilərimiz, heç birimiz evimizdə unutmuruq ki, biz Azərbaycanlıyıq. Mən Azərbaycanlıyam. Cənab Ümumilli Lidirin sözü nə gözəl, hamımız, çoxlarımız zəngimsə ildə. Mən Azərbaycanlıyam və mən fəxr edirəm. Bizim Azərbaycanımızın bir çox yazılmamış adətlərimiz var, ənənələrimiz var. Və bu hamımıza xoş gəlir. Evimizin böyüyü içəri girərsə, əyəqə qalxarıq.
kişimizə dəstək durarıq. Amma bu günləri, bu günləri baxın, burada o qədər sizin qoyduğunuz mövzu əsrarəngiz mövzudur ki, bu günləri bəzi qadınlar var ki, səhv salır ki, əgər mən evə 10 manat, 20 manat, 30 manat ailəmi təminat altına alıramsa, mənim evimdə ərim, qardaşım, cəmiyyət tərəfindən işə düzələ bilmirsə öz sahəsi üzrə, İndi bəzilər deyir ki, bəlkə işə düzəlmək istəmir. Hə, elə ailələr də var, işə düzəlmək istəmir. Vergiyim, örtüyatım. Bunlardan danışmıram. Elə ailələr ki, fəhləliyə də gedir, fəhlə kimi aparan olmur. Gəlir evə, boynum pükür. O qadın orada, o kişini əzəcəksə, o ailə dağılacaq. Yəni, tərəflərdən kim kimi var kişi ki, üzr istəyirəm, var kişi ki, deyir ki, mən ver, yeyim, belədir. Bu cür gözəldir. Mənim həyatım rahatdır. Mən bunu demək istəyirəm. Mən sosial mən bu günləri mən bunu demək istəyirəm və susmayacağam. Kişi demirlər, erkək deyirlər. O kişi başqanlaşdı. Mən istəyirdim ki, iki dənə burada kişidən biri onu desin ki, elə kişiyə kişi demək özü bir günahdır. Bəli. Elə kişilər də, elə kişilər də var. Amma kişilər də var ki, bax elə kişilər də var ki, alınmır da, alınmır. Hər şeyə əl atır. Deyir, fəhləçilikdən o tərəfə yoxdur, eləməyə razıyam, fəhlə kimi aparan da yoxdur. Belələrini nə deyək? Mən bilmirəm. Yəni, əslində biz heç kimin əvəzində hökum verə bilmərik. Amma belə mənə məlum oldu ki, bizim qadın hüquqlarla bağlı heç bir problem yoxdur və əslində bu dəyərlərin sarsıdan bir oyunun tərkib hissəsidir. Asil xanım, nəsə eksperiment edəcəyiniz? Mən bir dənə konseptual münasibət bildirim. Hüquq elmində doğrudan da demokratik dəyərləri Önəmli sayan hüquq elmində qadınlara bəzi məqamlarda üstünlük verilib. Niyə? Bunun tarixi səbəbləri var. Çünki əsrlər boyu qadın təhsildən, parlamentdən, seçki hüququndan, cəmiyyətdə işləməkdən məhrum edildiyi üçün günlərin bir günü Qadın Haqları Deklarasiyası yaradan Deguj'un o deklarasiyası üzərində insan haqları yaradıldı və ondan sonra demokratik dövlətlər belə qənaətə gəldilər ki, qadınların hüquqlarını artırmalıyıq, onlara bəzi lüqotlar və imtiyazlar verməliyik ki, əsrlər boyunca tapdanan bu hüquqlar bərabərləşsin. Məsələn, Niderlandda fahişəlik qadınlara legal sayılır, icazə verir. Amma kişilərə o xidmətdən istifadə legal sayılmır. Niyə? Çünki o qədər ki, qadın haqları tapdanıb, qadınlara hər şey yasaq olunub deyə, deyir ki, əgər bu xidmət pisdirsə, onda sən istifadə eləmə. Beləliklə, Niderland qadınlarını fahişəlikdən qoruyublar və ailələrdə kişilər xəyanətdən yayınıb. Yəni, belə metodları tapan və kifayət qədər progresiv, inkişaf etmiş dövlətlər var. Hüquqda bu cür həlli olur məsələlərin. Yəni, bu çox uzun məsələdir, çox konseptual bilgi istəyən məsələdir. Mən ona görə... Konseptuallıq bir şey yoxdur, üzr istəyirəm. Tural bəy, sizin rəyinizi soruşmadım. Mən bilirəm, cəmiyyətə bunu konseptual kimi deyib, burada görə deyilənlər qeyri konseptual. Tarix bilirsiniz nədir? Leyli və Məcnun neçənci əsrə aiddir? Ay, Tural bəy. Yox, bir sual verirəm də siz. Leyli və Məcnun neçənci əsrə əhatə edir? Tural bəy, siz burada mən test edin. Yox, siz burada deyirsiniz ki, Hollandiyada fahişəliyə bunu pozitiv kimi burada təqdim edirsiniz ki, bu pozitiv al. Bizdə nə kişinin, nə qadının fahişəliyi qəbul olunmur, olunmayacaq da. Geçsin Hollandlar özü bilər. Necə qəbul olunmur? Yoxdur Azərbaycan. Qanunvericilikdə qadağandı, qadağan da olacaq. Bu cinayətdir. Tural bəy, qadağan olduğu üçün altdan bu işlə məşğul olan çox. Hər iş və Allah deyil, bunu eləmə, bunu eləmə, insanlar yenə eləyir. Allah dediyini eləməyən insan qanun dediyini eləyəcək. Siz siyasətçisiniz, hər şey dövlətin nəzarətində olmalıdır ki, həddini aşmasın. Dövlət də insanlara hesablanmalıdır. Hər şey dövlət üçün şəffaf olmalıdır. İnsanlarımızı hesablama, Hollandiyaya yox. Niderland və digər Avropa ölkələri şəffaflığı seçib. Sən gizlincə kontrabanda ilə məşğul ola bilməsin, fahişəlik, insan alveri biznesi ilə məşğul ola bilməsin, ona görə legallaşdırır. Digər tərəfdən, əslində o qadınların döyülməsi məsələsi Elçin bəy. Nədən qaynaqlanır? Mən bunun bu haqda çox araşdırmışam. Bunun psixoloji qatları barədə düşünmüşəm. Yəni, kişini suçlamazdan qabaq, bir də səbəblərə baxaq. Nədən irəli gəlir? Sevgi görməyən, ailəsində sevilməyən demirəm, sevilən, amma bu sevgini göstərməyən valideynlərin yanında böyüyən. Qəzəbini daha rahat ifadə edən, amma sevgisini, xoşuna gəldiyini rahat ifadə etməyən, adamların yanında böyüyən kişilər, hətta qadınlar da, agresiv olurlar. Məsələn, münasibətdə biz çox görürük. Bir-birini sevir cütlükdür. Daha çox qəzəb göstərir, daha çox dalaşır. Halbuki sevirlər bir-birlərini, burada sevgi... Çünki o sevginin necə göstəriləcəyini bilmir, görməyib.
Atasıyla anası onun yanında qucaqlaşmayıb, çöldə olmaz, böyüğün yanında olmaz, uşaqların yanında olmaz. Ancaq dava görüb, intriqa görüb, qəzəb görüb, agresiya görüb, əsəb görüb və bunun müqabilində bir də ən böyük mənə görə bunu Fromm da deyib, bunu Freud da deyib, bunu Osho da deyib. Uşaqlıqdan qızları doğulan kimi bizim əlimizə verilən gəlincikdən ki, yəni sən ancaq qızların çevrəsində ola bilərsən, ancaq bunu öyrənməlisən. Bir də oğlanlara o yasaq olunan kukla. Olmaz. Bu qız sən sanki homoseksuallığı yayan həmin o kuklayla tanışlığı da oğlan. Bax mən sizə iki dənə kukla gətirmişəm. Sadəcə bir eksperiment eləmək istəyirəm. Bax məsələn bunu xahiş edirəm. Bir əlinizə tutun. Bax belə. Bu nədir Elçin bəy? Yəni kukla kimi deyirsiz? Hə, bu nədir məsələn bu? Yəqin ki kukla. Kukladır. Nə kuklası? Cinsi nədir? Yəqin ki xanımdır da. Diskomfort hiss eləyirsiz onu əlinizdə saxlayarkən. Yəni bilmirəm amma səmimi. Yəni çox pis dururdu ona görə. Nə qədər düzəltməyə çalışsam da əyilir. Tamam, indi bunu saxlayın. Ha, bunu belə, o dəqiqə belə rahat. Çünki niyə eyni cinsdənsiz? Çünki o bir kuklanın ayaqları nazikdir. Yox, məncə də. Yox, onun orqanizmində də problem var. Yaxşı durmur. Sadəcə o bir kuklanın ayaqları nazikdir. Yox, o avtomatik olan bir şeydir. Lop ayaqlarını düzəldir. Valla yan yana qoyun, baxın, yan yana qoyun, baxın. Belə düzəldir ayaqlar. Valla onu tutmaq çətindir. İstənilən halda bir diskomfort yaranır. Düzdür, gəlinci. Gəlinci qızı qız oynada, kişi qədər tank oynada, silah oynadar da bu. Mən nə demək istəyirəm? Bax, məsələn, biz, Elçin bəy, oğlanlarımıza bunu yasaqlayırıq. Mən bu qızım kuklalardır. Oğlan gəlinciydi, gəlinci yox, kuklası almışam ki, oğlanlara agresiyası olmasın. Uşaqlıqdan baxsın ki, bu oğlandır, bunun belə bədəni var, bu daha cüssəlidir. Çünki qadın daha zərif olur, o fərqi görsün. Çünki biz yox dedikcə, o əngəli yaradırıq və sonra oğlanlarla qızlar arasında böyük bir uçurum yaranır. Onlar anlaşa bilmirlər psixoloji olaraq. Halbuki biz bunu oğlumuza göstərsək, mən demirəm ki, denən ki, ancaq bundan oldu. Amma bunu göstərsək, bağışlaqsız deyib, bu qızdır, cici bəbədir. Bu qızı incitmək olmaz. Bax, nə qəşən saçları var. Sən böyüyəcəksən, qız dostların olacaq, sevgilin olacaq. Yoxsa ki, biz neynir, yox, qız, ay, filan kəs, o qız, kukla, olmaz. Dediyiniz kişilərə sərf eləyirik, sonra kişi ilə dostluq eləyən qız qeyb ailə qura biləcək, oğlan gedəcək, quracaq. İndi mən sizə başqa bir şey deyim. Turab, üzr istəyirəm. Əgər bunu genişləndirsək, Turab. Nə vaxt fındıq qırmışsınız? Necə? Mobil telefonunuzla nə vaxt fındıq qırmışsınız saxdınız dəfə? Yox, qırmaq. Niyə qırmışsınız, o da metalda, vurun qırında. Yəni, hər şeyin öz yeri var da, kişi-kişi ola, qadın-qadın ola. Biz yaratmamışız. Mən indi bir şey deyim, Turab bəy, üzr istəyirəm. Turab bəy, üzr istəyirəm. Bunu nə gəlir ki, olmamalıdır dediyim. Kişi-kişi olmalıdır, qadın-qadın. Amma siz deyirsiniz ki, burada kişi kukla oynatsın. Kukla oynadan kişi sabah böyüb ailə qoruya bilər. Gecəcək yemək pişirir. Mətbəqə də soğaq yemək pişirsin. Olsun 3-5, baxın, psixoloji bax, elə deyil, baxın, psixoloji bax, biz illərdir, min illərdir var olan millətdir, min illərdir varıq, biz tarix qədər varıq, Hollandiyanın təməli atılmayanda biz imperiyalar qurmuşuz. Heç kuklanı yaxını gəlir evdə kişiliyini qadınını döyməklə, qadınını əzməklə sübut eləyir, amma gedir onun bunun qabağında əyilir, ondan bundan pul alır, kişi olur. Asil xanım, nə dəxli var onun? Asil xanım, müdürün qabağına 50 dəfə çay aparan qadın. Qadın da var ki, ərinin qabağına bir stəkən çay qoymağa artıqlıq bilir. Düzdə o da var. Gerçəkdən kişi ola bilən adam heç vaxt qadınına əzməz. Onun buna dəxili yoxdur. Onun siz dediklərinizə adiyyatı yoxdur. Əziz həmcinslərimizin dostları, sevgililəri, ərləri, inanın, döymək, onları alçatmaq, onun yanında böyük görünmək sizi uca eləmir. Kimisə alçatmaq ümumiyyətlə bizi uca atmır. Siz bunu deməsəydiniz, burada hamı gedib evdəki qadın qız cinsi döyəcəkdilər, hə, Asil xan? Bu heç kimi imkan vermir. Siz elə müraciət edirsiniz ki, burada hamı digini rahatdır. Bağışlayın, bəylər, evə gedən kimi ananızı, bacınızı, yoldaşını döyməyin, ha? Burada hamı kim ana bacı qədri bilmir ki? Bizim cəmiyyətdə yoxdur zatən o. Bizim cəmiyyətdə elə problemlər yoxdur. Mən bir şey də deyim, icazə verirsə, Asil xanım, Asil xanım. Siz indi dediniz kuklalarla bağlı, bir məsələ, deyəcəm, bircə saniyə, icazə verin, başqa şey deyirəm, bircə deyəkə, Aysa xanım, bircə deyəkə, mən xayiş eləm, bizim redaktordan xayiş eləm, monitorda göstərsin, bu yaxınlarda Bakıda mağazada satılan bir kukla,
orta cinsi deyək, necə istəyirsiniz adlandıraq. Təbliğ edir. Orta Bakıda. Cinsi kim yaradı Belçin bəy? Allah yaradı, insanlar Yox. Yaradı. Allah yaratdı, Bax, kişidir qadın. Bax, belə kuklalar satılır. Yaxud da son vaxtlar uşaqlar arasında, çox sağ olun, çox göstərməyə, uşaqlar arasında populyar olan yeni bir oyun forması var. Onun rənglərinə yəqin baxmışsınız, o rəng ardıcılığına baxmışsınız. Bu çox ciddi bir təbliğat gedir. Mənim qorxduğum odur və bu da ciddi bir məsələdir. Bu məsələni ayrıca müzakirə etmək lazımdır. Pasportda valideyn nömrə, bir valideyn nömrə, iki valideyn nömrə, üç orta cinsi də. Hətta ata-ana söhbətini yığışdırıblar. Bəli, bəli, təəssüf ki. Yəni, bu böyük bir təhlükə gəlir. Bu məsələləri ölkələr olaraq ayırmasaq yaxşı olur. Məsələn, Aysel xanım nümunə verir. Siz Hollandiyada olmuşsunuz, Aysel xanım. Mən Almanya, Hollandiya və Fransada sırf bu uşaqlarla bağlı dövlətin göndərişi ilə orada zorakılıq qurbanı olan qadınların sığınacağında, seksual zorakılığa məruz qalan uşaqların sığınacağında onlarla işin aparılma qaydası və həmin o məsələlərə necə münasibət göstərilir, onunla bağlı təlimlərdə olmuşam. Və o deyilən nüansların heç birisini bura tətbiq eləyə bilmərik. Ona görə yox, biz onlardan əsciyik və yaxud da biz... Yox, sadəcə həmin o mövzuya yanaşma fərqli olur. Məsəl üçün, orada böyük şirkətlər seksual zorakılığa məruz qalan uşaqlara həmin o müəssisəyə böyük yatırımlar eləyirlər və onu reklam eləyirlər. Bizdə sizcə adın hər hansı bir şirkət o tip müəssisənin heç yanına yaxınlaşmaz. Bu yaxşıdırmı? Deyil. Baxın, eləməli, mən demirəm, ha, eləsin. Yəni, demək istəyirəm ki, bayaq Tural bəy də qeyd edir, bizim dəyərlərimizdə olan yanaşma ilə gözəl nümunələri bir-birinə uzlaşdırmaq üçün vaxtın üzərində işləməliyik. Biz Məncə bunu də. Oradan götürüb bura olmuşam, valla mümkün. Baxın, Aysel xanıma da Tural bəyə də bir sual verim. Bir kişi bir ailədə bir yoldaşını döyən, bacısını döyən, anasına işkəncə edən ailə ilə həmin məhlə dostluq eləyir. Eləməz, ona qız verər, ondan qız alar. Nəinki qız verər, heç salam vermər. Görürsün, cəmiyyətin özü zaten tənzimləyir onu. Və mən bir şey demək istəyirəm. Hər şey var. O olur ki, gözü görür, öz arvadını döyür, qızını onun oğluna verir. Bircə dəqiqə, bir məsələndə, mən də bir qısa bir şey deyəcəm və bu çox ciddi bir məsələdir. Hər bir xalqın, hər bir millətin kodu onun folklorunda, dastanlarında, nağıllarında əks olunur. Bu belədir və bütün araşdırmalarda da əsas o götürülür. Hətta Azərbaycanda bununla bağlı neçə dissertasiyalar yazılıb, Azərbaycan xalqının yəni, mifik təfəkkürünü belə araşdıranda qadın məsələsinin nə qədər önəmli olduğunu görürük. Bizim heç bir dastanımızda və heç bir nağılımızda qadınların hüquqlarının pozulması yoxdur. Amma biz nağıllarda yaşamırıq, biz real həyatda yaşayırıq. İstənilən istisnalar mümkündür bütün cəmiyyətlərdə. İstənilən istisnalar hətta bir nəsildən mümkündür. Bir nəsildə hamı eyni vaxtda alim və yaxud da istedadlı ola bilməz. Mütləq kimsə, belə deyək, başqa bir yönü seçən ola bilər, başqa səmtə gedən ola bilər. Yəni, bu mümkündür, inkubator hücrəsi deyilik. Biz hər birimiz fərdi və fərdin də öz fərdi yanaşmaları var. Amma bütün bunlar, əgər biz hər hansısa bir məsələnin, qadın hüquqlarının pozulması məsələsinin böyük bir problem olduğunu görürüksə, bunu olduğu kimi adı ilə çağırıb demək lazımdır. Amma ümumiləşdirib və bunu manipulyativ oyunlar üçün vasitəyə çevirmək, silaha çevirməklə biz əlimizdə olanı itirə bilərik. Biz hər şeyi öz adı ilə çağıranda, onda onun həlli yolu da asan olur və problemə də bu cür baxılır. Və burada qeyd olundu, bizdə ictimai qınaq bir qədər çox zəifdir və buna çox böyük ehtiyac var. Lazımsız yerədir ictimai. Qeyri-hökumət təşkilatlarının bu sahədəki fəaliyyəti demək olar ki, çox aşağı səviyyədədir və bunu artırmaq lazımdır. El qınağı hər zaman bizdə məhkəmədən belə güclü bir, belə deyək, əsası olan və eyni zaman təsiri olan bir institut olubdur. İndi el qınağı həmən dediyimiz ictimai qınaqdır. Hər şeyi öz adı ilə çağırsaq, məncə el qınağı da dəqiq olub və o problemi yerindəcə həll edə bilər. Görüşərik. Min bərəkət, halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.